Əziz bacılar və qardaşlar, sizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Dördüncü dəfədir ki, bayram tonqalını mən azad edilmiş Qarabağ torpağında qalıram. 2021-ci ildə Şuşada, 2022-də Suqovuşanda, keçən il Talış kəndində, bu dəfə isə Xankəndi şəhərində bayram tonqalı qalanır. Bu böyük xoşbəxtlikdir. 6 ay bundan əvvəl cəmi bir gündən az davam edən antiterror əməliyyatı nəticəsində biz öz suverenliyimizi tam bərpa etdik və bugün Azərbaycan ərazisində ölkəmizin ərazi bütövlüyü tamamilə təmin edilmişdir. Biz 2-ci Qarabağ müharibəsi zamanında və antiterror əməliyyatı nəticəsində böyük qəhrəmanlıq göstərmişdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin, igid, əsgər zabitlərimizin fədakarlığı, peşəkarlığı, qəhrəmanlığı nəticəsində bugün biz bu torpaqlarda qururuq, yaradırıq. Bu torpaqlara həyat qayıdır və gediş quruculuq işləri aparılaraq biz artıq keçmiş köçkünləri öz dədə-baba torpaqlarına qaytara bilmişik və bu il bu proses davam edəcək. Əfsuslar olsun ki, 2-ci Qarabağ müharibəsinin nəticələri Ermənistana dərs olmadı. Keçən ilin Novruz bayramı təbriklərimdə mən bu barədə danışmışdım və təəssüf hissimi bildirmişdim ki, 2-ci Qarabağ müharibəsindəki onların məqlubiyyəti onlara dərs olmadı. Əgər dərs olsaydı, antiterror əməliyyatının keçirilməsinə ehtiyac olmazdı. Ermənistan 2-ci Qarabağ müharibəsindən sonra keçən 3 il ərzində düzgün nəticə çıxarmamışdı. Öz qanunsuz silahlı birləşmələrini bizim torpağımızda əbədi saxlamaq istəyir. Burada vaxtilə qanunsuz yaradılmış qondarma dırnaqarası Dağlı Qarabağ Respublikasını yaşatmaq istəyir. Bunlar beynəlxalq hüquqa tamamilə ziddir və ən əsası Azərbaycan xalqının iradəsinə ziddir. Azərbaycan 2-ci Qarabağ müharibəsi nəticəsində öz ərazilərinin böyük hissəsini döyüş meydanında azad edib. Halbuki işğal dövründə dəfələrlə bir çox paytaxtlardan bizə siqnallar göndərilirdi ki, bu münaqişənin hərbi həlli yoxdur. Biz sübut etdik ki, istənilən münaqişənin hərbi həlli var. Əgər işğalçı dövlət qanunsuz olaraq digər ölkənin ərazisini işğal altında saxlayır və o torpaqlardan öz xoşu ilə çıxmaq istəmirsə, yeganə yol hərbi yoldur. Biz beynəlxalq hüquq çərçivəsində öz ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa eləmişik. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini özümüz döyüş meydanında bərpa eləmişik. Və 6 ay bundan əvvəl uğurla keçirilmiş antiterror əməliyyatı beynəlxalq hüququn təntənəsidir. Azərbaycan xalqının əyilməz ruhunun təntənəsidir. Bir daha biz göstərdik ki, öz yolumuzdan dönməyəcəyik. Ermənistan arxasında istənilən qüvvələr dursalar belə, biz öz istədiyimizə nail olacağıq və nail olmuşuq. 20 il biz torpaqlarımızın azad olunmasına hazırlaşmışdıq.
bir çox istiqamətlər üzrə planlı şəkildə işlər gedildi. Siyasi müstəvidə dünyada Azərbaycanın mövqələri möhkəmləndi, dostlarımızın sayı böyük dərəcədə artmışdır. Beynəlxalq təşkilatlar bizim təşəbbüsümüzlə, münaqişə ilə bağlı bizim mövqeyimizi dəstəkləyən və beynəlxalq hüquqə əsaslanan qərar və qətnamələr qəbul etmişlər. Və bu, münaqişənin həlli üçün hüquqi və siyasi zəmin yaratmışdır. Biz iqtisadi inkişafa nail olduq, iqtisadi müstəqilliyə nail olduq və bugün heç kimdən iqtisadi cəhətdən və təbii ki, siyasi cəhətdən asılı deyilik. Güclü iqtisadiyyat bizə imkan verdi ki, siyasi müstəvidə öz siyasətimizi müstəqil şəkildə aparaq və bugün Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, onun siyasəti tamamilə müstəqildir və ancaq Azərbaycan xalqının maraqlarına, iradəsinə əsaslanır. Təbii ki, əsas vəzifəmiz torpaqlarımızı işğalçılardan azad etmək idi və bu məqsədlə hərbi gücümüzü artırmaq bizim əsas vəzifəmizdir. Ordumuzun, bütün silahlı qüvvələrimizin döyüş qabiliyyəti böyük dərəcədə artmışdır. Maddi texniki təchizat ən yüksək səviyyədə həll olunurdu və 2-ci Qarabağ müharibəsi və antiterror əməliyyatı bunu bütün dünyaya nümayiş etdirdi. Və ən önəmlisi, elə bir gənc nəsil yetişdirildi ki, bu gənc nəsil bizim xalqımız üçün əbədi qürur mənbəyi olacaq və bütün dünyaya Azərbaycan xalqının böyüklüyünü nümayiş etdirmişdir. Bizim gənclərimiz vətənpərvərlik ruhunda, milli ruhda yetişdirildi. Və 3 il bundan əvvəl torpaqlarımızı azad etmək üçün ölümə getməyə hazır idilər və ölümə gedirdilər. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bütün şəhidlərimizin günahsız Xocalı qurbanlarının qanını döyüş meydanında aldıq və bununla fəxr edirik. İstənilən ölkə, istənilən xalq bununla fəxr edə bilər, o cümlədən biz. Biz ərazi bütövlüyümüzü, suverenliyimizi, beynəlxalq hüququmuzu, milli ləyaqətimizi bərpa eləmişik və bugün azad xalq kimi yaşayırıq, qururuq və bundan sonra bu torpaqlarda əbədi yaşayacaq. Uzun illər ərzində bu meydan və bu bina separatçıların yuvası idi. Ermənistan tərəfindən maliyyələşdirilən və silahlandırılan separatçılar faktiki olaraq Ermənistan ordusunun bir hissəsi idi. Məhz bu meydanda xalqımıza qarşı çirkin planlar hazırlanırdı. Məhz bu binada Xocalı soyqırımının törədilməsi üçün əmirlər verilmişdi. Bugün isə biz bu meydanda dayanmışıq və əziz xalqıma bildirmək istəyirəm ki, bu meydana mən Zəfər meydanı adı vermişəm. Bundan sonra burası Zəfər meydanı. Xankəndi qədim Azərbaycan torpağıdır. Pənahəli xan tərəfindən salınmışdır. Ancaq əfsuslar olsun ki, keçən əsrin 20-ci illərin əvvəllərində tamamilə əsassız, heç bir hüquqi, siyasi və demoqrafik əsası olmadan burada muxtar vilayət yaradılmışdır və ondan sonra xalqımızın problemləri də
başlamıştır ve netice itibariyle geçen əsrin 80-ci illerin sonlarında Ermənistan bize karşı müharibə elan ederek separatçı qüvvələri destekleyerek halkımıza karşı soyqırımı törederek ve diğer qanlı cinayetler törederek əfsuslar olsun ki o vaxt öz çirkin arzularına çata bilmişdir. Hesab edirlər ki əbədi bu torpaqları işğal altına saxlaya biləcək. Bu məsələdə onlara dəstək verən xarici qüvvələr və bugün dəstək verən xarici qüvvələr onlarla bu qanlı məsuliyyəti bölüşürlər. Bugün biz azad edilmiş Qarabağda başımızı dik tutaraq yaşayırıq. Bu il Xankəndiyə və digər şəhərlərə, o cümlədən Xocalıya, Şuşaya, Cəbrayıla, Kəlbəcərə keçmiş köçkünlər qayıdacaq. Bir neçə kəndə köçkünlər qayıdacaq və həyat qaynayacaq. Xankəndi Sovet dövründə də Azərbaycan büdcəsi hesabına, Azərbaycan memarları tərəfindən, inşaatçıları tərəfindən inşa edilmişdir. Bax, arxadakı bina Vilayət Partiya Komitəsinin binası idi. Bu binanın müəllifi Azərbaycan memarı Həsən Məcidov idi. Onun yanındakı bina 70-ci illərdə inşa edilmişdir. Vilayət İcra Komitəsinin binası idi. Bu binanın müəllifi Azərbaycan memarı Nəsrullah Kəngərli idi. Bu bina isə o vaxt mehmanxana kimi inşa edilmişdir. Ondan sonra ermənilər onun xarici görünüşünü dəyişdirmişlər. İndi bu binanın əzəli siması ona qaytarılır. Və bu mehmanxananın müəllifi Azərbaycan memarı Ənvər Qasımzadə idi. Bax, təkcə bu misallar onu göstərir ki, bu şəhəri və keçmiş Dağlı Qarabağ Muxtar vilayətində olan bütün şəhərləri, kəndləri salan, yaradan, memarlığının müəllifi olan, inşaat işlərində iştirak edən Azərbaycan xalqının nümayəndələridir. Bu binalar bizim tarixi sərvətimizdir. Onlar qorunur, qorunacaq və gördüyünüz kimi indi əsaslı təmir edilir. Durduğum yerdə isə separatçılar qondarma parlament binası inşa etmişdilər. Gördüyünüz kimi artıq burada heç bir bina yoxdur. Bu azmış kimi onlar hələ Şuşada ikinci parlament binasını inşa etməyə çalışırlar. Onun inşa işləri başlamışdır, amma çatdıra bilməmişlər və o bina söküldü, o binanın yerində indi 5 ulduzlu Şuşa oteli yerləşir. Keçmiş dırnaqarası parlament binası da söküldü və söküntü işləri fevralın 26-sında başlamışdı. Fevralın 26-sında mən Xocalıda Xocalılarla birlikdə Xocalı Memorial kompleksinin təməlini qoydum və fevralın 26-sında burada yerləşmiş qanunsuz inşa edilmiş şeytan yuvası dırnaqarası parlament binası və onun yanındakı terror təşkilatının binası sökülməyə başlamışdır və yerlə yeksan edilir. Separatçıların izi tozu da qalmadı. Novruz tonqalı da son təmizləmə işlərini görür. Əziz həmvətənlər, buradan xalqa təbriklərimi çatdırmaq böyük xoşbəxtlikdir.
Biz hamımız ikinci Qarabağ müharibəsindən sonra qürurla yaşayırıq. Biz hamımız fəxr edirik ki, biz özümüz ədaləti bərpa etdik, torpaqlarımızı işğalçılardan azad etdik, öz gücümüzü göstərdik və bundan sonra hər kəs bizimlə hesablaşmalıdır. Əks təqdirdə özü peşman olacaq. Mən bir daha əziz xalqımı qarşıdan gələn bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan xalqına can sağlığı, yeni uğurlar arzuluyor. Qarabağ Azərbaycandır.